2003-cü ildə də İraq savaşı xatırlayırsınız zamanında anti-amerikançılığı onun alkoqolsuz içkilərinə saldıraraq ifadə etmə düşüncəsi yeni formalar almışdı. Taylandda müsəlman gənclər Amerikan işğalını protesto etmək üçün yerə demək Coca-Cola tökdülər və artan ABŞ əleyhinə protestolar üzündən satışlar askıya alındı. Bu arada yaxın şərqdə yeni istehsal olan kolalar populyarlaşmağa başladı şəhərdə. Və daha əvvəl Pepsi'nin ortağı olan bir şirkət İranda istehsal etdiyi İslami kola, Zəmzəm kola satışa daha təqdim edildiyi ilk həftədə 4 milyon qutu satıldığı o Saudi Ərəbistan, Bəhreyn, Qatar və İraqda populyar oldu. Qərb tərəfində isə hazırlanan Star Kola Birləşmiş Ərəb Əmirliklərində populyar oldu. Həm eleşdirənlər, yəni tənqid edənlər, həm dəstəkləyənlər Coca-Cola-nı Amerika ilə özləşdirməyə davam etdi. 2003-də Amerikan qüvvələri Saddam Hüseyni Bağdaddakı sarayını işğal edincə hamburger, sosis və əlbəttə Coca-Cola ilə izqara barbekü partisi verdilər. Coca-Cola Amerika ilə bütünləşmə ilə bərabər tək bir küresel bazar, tək kəlmə ilə küresəlləşməni də özətləyir. Qloballaşmanı da ifadə edir. Qloballaşma tərəfdarları ticari əngəlləri, gömrükləri, sərbəst və əngəlsiz beynəlxalq ticarətin önündəki digər əngəlləri qaldırmağın həm yoxsul, həm zəngin ölkələrin inkişafı üçün ən yaxşı yol olduğunu irəli sürürdülər. Amma qarşı çıxanlar isə onlara görə isə az maaşlı, düşük maaşlı, az statuslu və az gəlirli belə deyə iş yaratdıkları üçün bu pratiklər sömürücüdür və küresəlləşmə yeni bir imperializm formasıdır deyirdilər və Amerikan əsgərləri artıq bombalarla, əsgərlərlə yox, Amerika burada artıq mədəniyyəti, şirkətləri və ən başda Microsoft, McDonald's və Coca-Cola olmaq üzrə markaları ilə dünyanı istila etmə niyyətində olduğu iləri sürdürürlər. Əlbəttə, heç bir məhsul tək başına Coca-Cola'dan daha çox qloballaşmanı təmsil etməz. Pepsi ilə qlobal savaş bütün dünyada davam edir və savaş sahəsi məsələn Çin'dir. Ancaq Çin Coca-Cola kampaniyanın fəaliyyət yürütdüyü 200 ölkədən ancaq biridir və içkisi dünyanın ən yaygın, ən tanınan məhsuludur.